tam ləhliyyatı 3-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 29 sual 11 bu sualımız ardıcıllıq bölməsinə aiddir bizə 3 sətir təqdim olunmuşdur 4-cü sətiri tapmaq bizdən tələb olunur ilk 3 sətirimizdəki ardıcıllıqlara baxaraq 4-cü sətirdəki ədədlər ardıcıllığını biz müəyyən etməliyik 1-ci sətirimizə nəzər salaq 15 - 5 10 10 + 7 17 17 - 5 12, 12 + 7 19. Ardıcıllığımız -5 + 7 ardıcıllığıdır. 2-ci sətrimizə baxaq. 21 - 7 14. 14 + 5 19. 19 - 7 12, 12 + 5 17. Ardıcıllığımız -7 + 5 ardıcıllığıdır. Yəni 1-ci ardıcıllığın tam əksidir. 3-cü sətrimizə baxırıq. 18 - 6 = 12. 12 + 4 = 16. 16 - 6 = 10. 10 + 4 = 14. Ardıcıllığımız -6 + 4 ardıcıllığıdır. Deməli, əgər 2-ci sətir ardıcıllığı 1-ci sətirə ilə əksdirsə, bu zaman 4-cü sətir də bu istiqamətdə olmalıdır ki, çıx, -4 + 6 İndi bəndlərimizə baxaraq -4 + 6 ardıcıllığına uyğun gələn bəndi seçirik. 26 -4 22. 22 + 6 28. 28 -4 24. 24 + 6 30. Ardıcıllığımız -4 + 6 şəklindədir. Doğrudur. Bizdən tələb olunan ardıcıllıq da üst-üstə düşür. A bəndi doğrudur. B bəndinə baxırıq. 18 + 4 22. Artıq ilk ədəddən ardıcıllıq pozuldu. + 4 deyil, - 4 olmalı idi. C bəndi 24 - 6 18. Burada da ardıcıllıq pozuldu. - 4 ardıcıllığı olmalı idi. Bu da yanlışdır. Doğru ədədlər ardıcıllığı A bəndindədir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.